Prezidentin son çıxışı bir qədər səs-küyə səbəb oldu və belə deyək ki, Azərbaycan İctimai tərəfindən də dəstəkləndi bu fikirlər. Prezident Ermənistana müharibəni dayandırmaq üçün 4 dənə şərt irəli sürüb. Sizin fikrinizsə, Ermənistan tərəfi bu şərtlərlə razılaşacaq mı? Razılaşsa nə baş verəcək sizin fikrinizsə? İlk öncə onu deyim ki, prezidentin çıxışında mənim üçün şəxsən ən vacib məqamlardan biri qətiyyətin olması, yəni bu əməliyyatların qətiyyətlə davam etdirilməsi, mesajının verilməsi idi və bir də konkret təkliflər məsələsi idi, yəni qrafiklə bağlı bir məsələ idi. Bu 90-cı illərin əvvəllərində belə bir məsələ müzakirə olunmuşdu. 92-93-cü illərdə hələ heç ATƏT-in Minsk qrupu yaranmamışdan da öncə belə bir Şuşanın, Laçının işğalından sonra belə bir təklif səsləndirilmişdi ki, müəyyən bir gün seçilir və o gündən sonra üzərinə bir neçə gün gəlmək formulu ilə Şuşa və Laçından ermənilər çıxır. Amma heç biri baş vermədi, yəni o zaman da bu formul işləmədi. Ondan sonra BMT-nin qətnamələri qəbul olundu, 4 qətnamə qəbul olundu. Və indiki prezidentin son çıxışında, dünənki çıxışında əsas məqamlardan biri ondan ibarət idi ki, əgər sülh istəyirlərsə və müharibənin dayandırılmasını istəyirlərsə Ermənistan tərəfi, bu zaman həmin o formulların biri ilə razılaşmalıdır. Yəni konkret beynəlxalq müşahidəçilərin və beynəlxalq güclərin təsiri altında və yaxud da onların təminatı altında konkret günlər müəyyənləşməlidir. Məsələn, bir X günü müəyyən olunur, məsələn, oktyabrın 10-u, belə demək mümkünsə, və X üstə gəl 10 gündən sonra, məsələn, Ağdam boşalır, X üstə gəl 20 gündən sonra Kəlbəcər boşalır, X üstə gəl 30 gündən sonra Laçın boşalır. Yəni, buna bənzər bir qrafiklə bütün Dağlıq Qarabağın ətrafında olan bütün rayonlar, işğal altında olan regionlar boşaldılır. Bundan sonra Şuşanın məsələsi, məsələn, X üstə gəl 60 gündən sonra Şuşa boşaldılır və sülh müqaviləsi də Şuşada imzalana bilər. Və bununla da Dağlıq Qarabağınla bağlı məsələ bir dəfəlik kökündən həllini tapa bilər. Yəni, bu mənim üçün daha vacib bir mesaj idi. Konkret bir deadline-lar, yəni zaman kəsimləri var idi ki, hansı zaman kəsimləri vasitəsilə Dağlıq Qarabağ münaqişəsinin həlli mümkün ola bilər. Digər təkliflərə gəldikdə, yəni tələblərə gəldikdə, Ermənistan tərəfdən tələblərə gələndə, bu Ermənistanın üzr istəməsi, Dağlıq Qarabağın ərazi bütövlüyümüzün tanınması və Dağlıq Qarabağın Azərbaycan ərazisi olmasını elan etməsi, açıq bu mümkün görünmür. Ermənistanda elə bir rəhbərlik, elə bir şəxs yoxdur ki, bunu çıxıb xalqın qarşısında, Ermənistan xalqının qarşısında elan edə bilsin. Yəni, yoxdur elə bir. Hətta Paşinyandan sonra kim gələcəksə, çox güman ki, Paşinyanın sayılı günləri qalıb, siyasətdən və hakimiyyətdən gedəcək. Onun yerinə kim gəlsə belə bunu açıq elan edə bilməz. Mümkün deyil. Ona görə də bu şərtin yerinə yetirilməsi biraz zamana bağlı və yaxud da diplomatik ifadələrdən istifadə oluna bilər. Çox güman ki, Ermənistan tərəfdən, amma həmən yerinə yetirilməsi o qədər də mümkün görünmür. O zaman Ermənistan rəhbərliyi kim olursa olsun, ya indiki, ya bunun yerinə gələcək rəhbərlik, Ermənistan xalqına o avanturanı da bir izah etməlidirlər ki, bu avanturaya niyə getdilər? 30 il bu davam edən münaqişədə itirən tərəf həm də Ermənistan oldu. Biz müvəqqəti olaraq torpaqları itirdik, amma müstəqilliyimizi qazandıq, iqtisadiyyatımızı möhkəmləndirdik, gücləndirdik. Amma indiki zamanda itirən onlardır. Nə iqtisadiyyatda bir rəliyə gedə biliblər, indi də torpaqları itirirlər. Yəni, işğal etdikləri torpaqlardan çıxırlar, belə demək mümkünsə. Azərbaycan ordusu onları çıxardır. Ona görə də onu izah etmək çətin olacaq. Mən düşünmürəm ki, Ermənistanın ya indiki, ya bundan sonraki rəhbərliyi o şərtləri yerinə yetirsin. Amma diplomatik dildə müəyyən mesajların olması mümkündür. Azərbaycan iqtisadiyyatı bu müharibəni davam etdirmək üçün imkan verir. İqtisadi gücə qaldıqda təbii ki, Azərbaycan Ermənistandan iqtisadi çox güclüdür. Yəni, Azərbaycan Ermənistan ümumdaxili məhsulu Azərbaycan ümumdaxili məhsulunun 1/4 qədərdir. Büdcəsi də eyni, Azərbaycan büdcəsinin 1/4 qədərdir. Qızıl valyuta ehtiyatlarımız 41 milyard dollar civarındadır, Ermənistanda 5 milyarddan biraz çoxdur. Hətta onun da böyük bir hissəsi borc şəklində qaytarılmalıdır bu il ərzində. Avropa Yenidən Qurma və İnkişaf Bankına 2 milyard dollar pul qaytarılmalıdır. İqtisadi nöqtəyi nəzərdən təbii ki, üstünlüyümüz var, amma müharibə çox bahalı və iqtisadiyyata kifayət qədər güc salan bir kampaniyadır. Çox ağrılı bir kampaniya. İnsan itkilərimiz bir kənara, onlar üçün ürəyimiz ağrıyır, amma şəhidlərimizə yer gəlmişkən Allahdan rəhmət diləyirik. Amma maddi itkilərlə də müşahidə olunur.
Ona görə də iqtisadiyyatımız hələ ki uzun müddətli müharibə aparmaq üçün kifayət qədər ehtiyata malikdir. Ermənistandan fərqli olaraq. Ermənistan iqtisadiyyatının böyük bir hissəsi donorluq üzərində qurulub. Ya Rusiyadan və yaxud da Amerikadan, Fransadan, digər hardakı ermənilərin icma şəklində geniş yaşayırlar. Oradan vəsait hesabına formalaşır və bir də büdcənin 10%-dən yuxarısı rəsmən diasporanın iyanələri hesabına formalaşır. Yəni bu nöqtəyə nəzərdən təbii ki Azərbaycanın üstünlüyü var. Amma iqtisadi problemlərimiz də var mı? Təbii ki var. Yəni bu pandemiya ilə də əlaqəli, neftin qiymətinin düşməsi ilə də əlaqəli zaten bu il iqtisadiyyatda ciddi problemlərlə müşahidə olunur. Amma indiki dövrdə iqtisadiyyat arxa plana keçib. Çünki torpaqların işğaldan azad olunması, Qarabağ münaqişəsinin bir dəfəlik həlli Azərbaycanın önünü kəsən problemlərin aradan qaldırılmasına da səbəb ola bilər və iqtisadiyyatda daha ciddi inkişafın təməlini qoya bilər. O torpaqların geri qayıtması, iqtisadiyyata qazandırılması, hamısı mümbit torpaqlardır, kənd təsərrüfatının inkişafı üçün mümbit şərait olacaq. Azərbaycanda ciddi su qıtlığı var, suvarma qıtlığı var. O həmin işğal altında olan ərazilərimizin işğaldan təmizlənməsi su ehtiyatlarına çıxış imkanlarını da genişləndirəcək. Yəni bu nöqtəyə nəzərdən də baxmaq lazımdır, təbii ki. Amma müharibə şəraiti və müharibənin aparılması ciddi iqtisadi bir iqtisadiyyat üzərində ciddi bir yük də yaradır. Onda belə başa düşmək olar ki, işğaldan azad olan torpaqlar Azərbaycan iqtisadına xeyir verəcək. Bir müddətdən sonra təbii ki xeyir verəcək. İlkin mərhələdə böyük investisiyalara ehtiyac yaranacaq. İnfrastrukturun qurulması, yeni infrastrukturun yaradılması, insanların ora köçürülməsi. Bu iş yerləridir, amma büdcəyə yükdür. Yəni o pullar, o vəsaitlər büdcə hesabına görüləcək. O işlər büdcədən ayrılan vəsait hesabına görüləcək. Mən ora özəl bir investisiyaların qoyulacağını düşünmürəm açığı. Ona görə də bu əlavə iş yerləri əlavə iqtisadi canlanma yarada bilər, amma büdcəyə də əlavə yük yaradacaq. Bundan sonra infrastrukturun qurulması, insanların ora köçməsi, orada olan torpaqların minadan təmizlənməsi, müharibənin izlərinin aradan qaldırılması, bütün bunlardan sonra təbii ki, işğaldan azad olmuş torpaqlar iqtisadiyyata ciddi bir güc qata bilər gələcəkdə. Qərbin Dağlıq Qarabağ ətrafında mövqeyə hal-hazırda Azərbaycan xeyrinə yoxsa əleyhinə? Əslində, bu əks hücum əməliyyatları üçün çox uğurlu bir zaman seçilib indi. Çünki Ermənistanın provokasiyaları oldu, Tovuzda oldu və müəyyən cavab aldılar. Orada da Tovuzda olan provokasiya Dağlıq Qarabağ münaqişəsi ilə birbaşa əlaqəli deyildi. Ermənistan və onun arxasında duran güclər, əsasən də Rusiyanın kommunikasiya xətlərini, neft-qaz boru xətlərini nəzarətə götürmək bir həmləsi oldu və o həmlə dəf edildi. Bunu da çox qısa izah etsək, ondan ibarətdir ki, Türkiyə ilə Rusiya arasında qazla bağlı müəyyən fikir ayrılıqları var. Çünki Türkiyə ən çox qazı Rusiyadan alırdı və getdikcə imtina eləyir. Və imtina etdikcə də Azərbaycandan daha çox qaz almağa başlayır və bu Rusiyanın heç də xoşuna gəlmir. Və əsas məsələlərdən biri də Cənub axını, daha doğrusu Türk axını layihəsidir. Əvvəlki anlaşmalardan fərqli olaraq Türkiyə indi sərhəddə qazın Rusiyadan alınıb özünün Avropaya satmasını təklif eləyir. Çünki Rusiya indi çox sıxılmış durumdadır. Şimal axını layihəsi bloklanıb Amerika tərəfindən, Şimal axını 2 layihəsi. Ona görə də Türkiyə bundan istifadə etməyə çalışır və Rusiyadan həm qaz qiymətlərini də endirib, həm də qazdan yavaş-yavaş imtinasını gündəmə gətirib. Bu da təbii ki, Rusiyanın heç də xoşuna gəlmirdi. Mənə elə gəlir ki, Tovuz əməliyyatı məhz onunla bağlı idi. İndiki Dağlıq Qarabağda provokasiyalara cavab olaraq əks hücum əməliyyatı isə tarixi fürsət olaraq, pəncərə olaraq az qala bir ideal zamana düşüb. Çünki Amerikada prezident seçkiləridir, başları özlərinə qarışıb, necə deyərlər. Bir aydan biraz çox zaman qalıb Amerika seçkilərində və o seçkilərdə kimin qalib olmasından asılı olmayaraq yanvar ayının 20-si-21-inə, yəni inaqurasiyaya qədər yeni seçilmiş prezident istəyir Trump qalsın, istəyir Biden seçilsin, heç bir ciddi addım atmayacaq. Yəni onlar axsaq ördəyə dönürlər obrazlı ifadəyə görə, obrazlı ifadə etsək və onlar ən azı 2 ay, 3 ay heç bir ciddi qərarlar almırlar. Bu koridor ciddi bir zaman fürsəti yaradır. Avropa Birliyində başı özünə qarışıb, həm COVID ilə əlaqəli, pandemi ilə əlaqəli iş yerlərinin itirilməsi, iqtisadi daralma, Brexitin, anlaşmasız Brexitin olması çox ciddi zərbədir. Bundan başqa Aralıq dənizində Kipr ətrafında problemlərin olması, qaçqın problemlərin olması, Avropanın daxilində demokratiyaya zid addımların atılması Macaristan və Polşa tərəfindən,
Avropa Birliği qaydalarına uyğun olmayan addımların atılması. Bütün bunlar Avropanın da başını qatıb. Burada əsas məsələ Rusiya idi, təbii ki, bu məsələdə. Görünən odur ki, Rusiyanın da öz gündəliyi var. Çünki 2018-ci ildə Paşinyanın təsadüfən hakimiyyətə gəlməsi Rusiyanın planlarına daxil deyildi. Onlar Sarkisyanı Karapetyanla əvəz eləmək istəyirlər. Karapetyan uzun müddət Qazpromda işləyib, Kremlin çox yaxın tanıdığı və sevdiyi insanlardan biridir. Onu başnazir kimi gətirmək istəyirlər. Hətta seçkilərdən öncə başnazirin mavini vəzifəsinə qədər gətirib çıxartmışdılar. Amma məsələ tərsinə getdi hər şey. Sarkisyan da orada oyunun qaydalarını pozdu. Özü başnazir olmaq istədi. Halbuki öncədən razılıq vermişdi getməyə və Paşinyan bu qarışıqlıqdan istifadə edib, xalqın da dəstəyini qazanaraq hakimiyyətə gəldi. Bu, Rusiyanın planlarına uyğun deyildi. Və gəldikdən sonra da Rusiyanın xoşuna gəlməyən bir çox addımlar da atıldı. Həm NATO ilə yeni əməkdaşlıq sazişi imzalandı, Avropa Birliyi ilə bir sazişi imzalandı. Bundan başqa Rusiya əleyhinə və sırf Putinin əleyhinə mitinglər təşkil olunurdu İrəvanın ortasında. Hətta Putinin portretləri yandırılırdı, Rusiya bayraqları yandırılırdı. Bu, təbii ki, Kremlin xoşuna gəlmirdi. Və bu fürsət, bu müharibə Rusiyaya da Paşinyana bir cəza kəsmə üçün fürsət yaradır, bir zaman açır. Ona görə də ideal adlandıra biləcəyimiz bir əks hücum əməliyyatıdır, provokasiyaların qarşısını almaq. Ona görə də mən düşünmürəm ki, çox ciddi təpkilər olacaq. Hə, bir Fransadan çox ciddi təpki gəldi, amma onun da səbəbi düşünürəm ki, daxili siyasətdir. Çünki Macron da seçkiləri hazırlaşır, bir ildən sonra seçkilərdir Fransada və erməni lobbisinin nəzarətində olan media və digər strukturlar Ermənistan prezident seçkilərində, daha doğrusu Fransa prezident seçkilərində önəmli rol oynaya bilirlər. Və ona görə də məhz buna hesablanmış bəyanat idi. Azərbaycan indiki zamanda, istər Fransa desin, istər digər dövlətlər, təşkilatlar, hansı zamanda danışıqlar masasında əyləşməlidir? Ehtiyac varmı buna? Danışıqlar masasını zaten qurulacaq. Yəni, daimi müharibələr də olmur. İstənilən müharibə sonda sülhlə bitir, danışıq masası ilə bitir, anlaşma ilə bitir. Tarixdə minlərlə müharibə olub, mini də, həmişə, hamısı da belə bitir. Azərbaycan bacardıqca bu hərbi üstünlüyünü artırmalıdır. Nə qədər çox hərbi üstünlüyü əldə etsək, ən azından öz torpaqlarımızda keçirilən əməliyyatların uğurunu daha da artıraraq, BMT-nin də qəbul etdiyi qətnamələr çərçivəsində öz torpaqlarımızdan işğalçıları qova bilsək, bu zaman masaya daha güclü oturacaq. Həm hərbi, həm siyasi, həm diplomatik, həm də psixoloji üstünlük. Bu çox vacibdir. İlk dəfədir ki, bu 30 ildə psixoloji üstünlük Azərbaycan tərəfdədir. Çünki 1-ci Qarabağ savaşında psixoloji üstünlüyü biz itirmişdik çox təəssüf ki, hərbi üstünlüklə yanaşı. Xocalı hadisəsi, qaçqınların olması, rayonların bir-bir getməsi çox ciddi psixoloji gərginlik və psixoloji əzihlik yaratmışdı cəmiyyətdə. İndi bax, ondan da çıxırıq, bu da çox vacibdir. Mənə elə gəlir ki, hərbi üstünlüklər yaxın günlərdə daha da artmalıdır və artacaq da və hərbi üstünlüklər artdıqdan sonra masaya daha güclü oturacaq və daha güclü masada oturan zamanda daha ciddi şəkildə bu məsələnin həlli ilə bağlı qarşı tərəfdən güzəşlər qopara biləcəyik.